kişiler için ağır xasiyyəti onlara daha çok ağırlık verir. Onlar yanında kişiler ağırlı kadınları sevmir. Sevmir, ağırlı kadını sevmir. Ağırlı kadınlar. Ağır xasiyyəti sevmir. Ağır kadın. Həm ağırlı kadınlar. Elgis, kabul eləyək də, belədir. Zövqlər müxtəlifdir. Şişdirdiği hökmranlıq eləsin. Şamil eləmək olmaz. Yok, məsələn, mən şiş kadınları sevmirəm. Bunu pərvanə demir ki, Elgiz, bunu psixologiya sübut edir. İki tip kadınları sevmirəm mən. Hansı? Bir şiş kadın, şiş qədər, yox, güləriz olmağa, həyatsa bu başqa şeydir, aha, o heç. Şiş deyilən kadın, bir də bu, məsələn, toylarda kişi kimi oynayırlar, belə. Belə, o kadınlar, mən heç anlaşa bilmirəm də mən onlarla. Başa düşürüz, adam istəyir ki, qadın dostu olsun. Xanım dostu. Məsələn, mən xanımla dostluq eləmək istəyirəm. İstəyirəm, məsələn ki, mənim bir xanım dostum olsun. O, o xanım olmalı da, xanım kimi. Da bu kişi kimi gəl, valla salam böyük. Belə deyilir, belə deyim, kişi də dostluq eləyəm. Anlata bildiyim fikrimi. Bəli, bəli, təbii. Məsələn, anlaşa bilmirəm. Adam var ki, xoş duyur. Qəbul eləmirsən də, yəni. Yox. Qəbul eləmirəm, söhbət. Nəsə, alın burada. Nəsə, belə xoşum gəlmir mənim. Yəni, alın bunu məndən.